çəkim. Hər bir kəs salamlayıram. Bütün Azərbaycan xalqı. Mənə dəstək oldular. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Azərbaycanda qeyrətdə olanlar, qızlar sağ olsun, kömək elədilər mənə. Bugün üçün də Allahın köməkliyindən mənim ətərdim uşağım girdi məktəbə. Mən öz Azərbaycan xalqıma hamıya təşəkkürümü bildirirəm. Mən gedib Azərbaycan daxilində gedib görüşüb. Bununla da fəxr edirəm ki, mən dəstək durdu bütün millət. Çox sağ olsun. Hanım da, bəylər də, çox sağ olun bütün Azərbaycanlılar. Minnətdarım.